Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilərimiz. Bugün sizə cəmi 26 min manata 3 otaqlı həyət evini təqdim edirəm. Evimiz yerləşir Sabunçu rayonu Zabrat qəsəbəsi. 148 sayılı marşrut yoluna cəmi 50 metr məsafədə. Evin həyətinə maşın girmir. Bu yataq otağıdır. Evin ümumi sahəsi 90 kvadrat metrdir. Qazı su işığı daimidir. Qiyməti 26 min manatdır. Real alıcı olarsa qiymətli indirim ev sahibi tərəfindən olunacaq. Evin mətbəxi və qonaq otağı birlikdədir. Mərkəzi kanalizasiya sistemi var. 71 nömrəli orta məktəb evin yanındadır. Asfalt yolun tam kənarında. Qapının ağzı təmiz asfalt. Bu evin sanitar qovşağı, aksesuarları da var. Evin çox kiçik həyəti var. Gəlin, onu da sizə göstərim. Sənədi isə bələdiyyə sənəddir. Bu da arxa tərəfində olan həyəti. Qiymət 26 min manat. Nə sualınız varsa zəng edə bilərsiniz.